Salam əziz şagirdlər, xoş gördük hər birinizi. Bu günləri biz 2-ci sinif riyaziyyat dərslik kitabının izahına baxırıq. Sonuncu dəfə səhifə 14-də qalmışdıq və mövzumuz isə sıralama mövzusuna aiddir. Baxaq 14-cü səhifədəki tapşırıqlara. Burada ilk tapşırıqda qeyd edilib ki, araşdırma müzakirə başlığı altında belə bir tapşırıq verilib uşaqlar, araşdırma və müzakirə mövzusuna aid. Açarlar hansı qayda ilə asılmışdır? Kənardakı açarların yerini müəyyən edin. Və açar sözlərimiz var uşaqlar burada. Açar sözlərimiz ədəd oxudur, artan sıradır, azalan sıradır və ardıcıldır. Uşaqlar, əgər bu açarlara diqqət etsək, görürük ki, 20, 21, 22, 23, 24, 25 ta ki gedib neçəyə qədər uşaqlar? 39-a qədər, düzdürmü? Deməli uşaqlar, bu sıra necə sıradır? Artan sıra olar, yoxsa azalan sıra olar? Əlbəttə ki, artan. Çünki 20, 21, 22, yəni arta-arta gedibsə bu artan sıra olar. Əgər yazılsaydı 24, 23, 22, 21, 20 belə sırada olsaydı, bu olardı azalan sıra. Amma bizə bu açarlar artan sıra ilə verilib, düzdürmü? Və ardıcıl şəkildə verilib. Yadınızdadırsa, biz nə keçmişdik? Ritmik sayma keçmişdik, düzdürmü? Ritmik sayma nə idi? Bir onu xatırlayaq. Hər hansı bir ədədlərin 2-2, 3-3 artması və yaxud da ki, azalması deməkdir. Məsələn, uşaqlar, açarlar belə də verilə bilər bizə. 20, 24, 28, 32. Bu sırada verilsəydi uşaqlar, bu ardıcıl olardırmı? Ardıcıl olmazdı. Bu necə olardı? Ritmik sayma, 4-4 sayma ilə artma olardı. Yenə də artma olardı artmasına. Amma ardıcıl olmazdı. Ardıcıl bilirsinizmi nədir uşaqlar? Baxın, bu da ardıcıl. Elə 20, 21, 22, 23, 24, 25 və s. Bu sıra ardıcıl sıradır. Deməli uşaqlar, burada boş buraxılmış yerlərə nə yazarıq? 23, 24, 25-dirsə, bura nəyə qoyarıq uşaqlar? 26-nı. Yəni, baxın, bu açar. Burada da açarlar, düşmüş açarlardır da belə təsəvvür edək. Yəni, bunun, bura hansı yerə düşmüş, buradakı açarlarının hansını yerinə qoya bilərik? Əlbəttə ki, bu 26-nı. Çünki sıra sayımız artan və ardıcıldır uşaqlar, ardıcıl. Sonra 26-nı yazdıq. Düşmüş açarı bərpa etdik, düzdürmü? Sonraki sıralara baxaq. 27, 28, nə əksidir uşaqlar burada? 28-dən sonra nə yazmalıyıq? Baxın, bu 29-u gətirib yazmalıyıq bura. Yazdıq 29. 30, 31. Baxın, bu 32 yerə düşüb və onu yazmalıyıq 32. 33, 34, 35, 36, 37. Bu 38-i də bura əlavə etsək, sayımız düzələr. Və bu artan sıra ilə, artan sıra ilə ardıcıl ədədlər olur. Və bizə bildirilir ki, açarlar hansı qayda ilə asılmışdır? Açarlar artan sıra ilə və ardıcıl qaydada asılmışdır. Aydındır uşaqlar, bu belə. Sonra gəlin buna baxaq. Deyir, ədəd oxundan istifadə etməklə ədədləri sıralamaq olar. Məsələn, 47, 62, 60, 43 ədədlərini ədəd oxunda qeyd etməklə kiçikdən böyüyə belə sıralamaq olar. Uşaqlar, biz ədəd oxu anlayışını keçmişdik, əgər xatırlayırsınızsa. Ədəd oxu o idi ki, əgər biz bu ədəd oxunu ortaya bölsək, ortadan bir yerə bölsək, bu istiqamətdə, yəni sağ tərəfə getdikcə ədədlər artar. Baxın, əvvəl 60 idi, sonra gəlib çıxıb 70 olub. Hətta bunu uzatsaq, bu gəlib çıxar 80 olar, 90 olar, 100 olar və s. Amma ədəd oxundan sol tərəfdə yerləşənlər isə azalanlardır. 50-dir, 50-dən düşüb 40-a. Əgər bunu bir az uzatsaydı, 40-dan 30-a düşərdi, 30-dan düşərdi 20-yə, 20-dən 10-a və s. Ta hara gedərdi uşaqlar. Tam azala-azala gedib çıxardı. Yəni uşaqlar, burada da qeyd edilib ki, bura əgər bizə 40-ı veribsə, gəlin buranı silək, bu çalışmanı izah edim sizə. Baxın uşaqlar, əgər burada bizə 40 veribsə, 40 verib, düzdürmü? Burada da 50 verib, 60-70 verib. İndi 43-ü biz harada qeyd edilərik? 40 xəttləri sayırıq. Hər xət bir vahid artma deməkdir uşaqlar. 40 budursa, 40 burdursa. 41 bu olar, 42 də bu olar. 43 hara düşdü? Bu hissəyə düşdü. Elə yazıb 43. Deməli, doğru yazıb. 43-ün yeri oradadır. 44, 45 bura olar, 46 bura olar, 47 də bura olar və bunu da düzgün yazıb.
48, 49, 50, baxın burada yerləşər. Doğru yazıb. 51, 52, 53, 54, 55, 56, 57, 58, 59, 60 gəldi, bura düşdü və bunu yazıb. 61, 62 bura düşüb, yazıb bunu. 63, 64, 65, 66, 67, 68, 69, 70 bu xəttə düşüb və bunu da bildirib. Aydındır mı uşaqlar? Yəni, baxın, bu xəttlərin hər biri bir-bir artma deməkdir. Bunu yadda saxlayırıq. Sonra gəlin bu tapşırığa baxaq. Ədədləri ədəd oxundan istifadə etməklə sıralayın. Bizə nə verir uşaqlar? Bizə nəyi yerinə qoymalıyıq? 59, 53, 55. Bunları bu ədəd oxunda yerləşdirməliyik. Nümunə bu nümunədir və bunu özü yazıb uşaqlar. 50-ni yazıb bura, 51, 52, 53-ü burada yerləşdirib, düz yerləşdirib, 54, 55-i bura yerləşdirib, düz yerləşdirib, 59, 60. Bunları özü yazıb. Və biz nə etməliyik? Bunları yerləşdirməliyik. A və B-ni. Baxın uşaqlar, 71-i tapmalıyıq yerini ədəd oxu üzərində, 78-in yerini tapmalıyıq və 73-ün yerini tapmalıyıq. Uşaqlar, qeyd etdiyim kimi, bu istiqamət artan istiqamətdir, bu istiqamət azalan istiqamətdir, düzdürmü? 71. 71 hara olar uşaqlar? Baxın, 70 buradırsa, özü yazıbsa, 71 də bu hissə olardı, düzdürmü uşaqlar? Gəlin, bunu yazaq 71. Sonra yazıb 78-i tapmaq lazımdır. 78-i tapaq, 71. 72, 73, 74, 75, 76, 77, 78. 78 bu hissəyə düşər. Baxın, bu hissəyə. Bir də 73-ü tapmalıyıq. 71 bura yazdıq mı? 72, 73 də burada olacaq. Bəs salam uşaqlar. Bu belə. Aydındır mı? Bu şəkildə yazılır. İndi gəlin B variantındakı ədəd oxunu düzəldək. Ədədləri yerləşdirək. Nə verib? 93 verib, 90 verib, 88 verib. Baxın uşaqlar, bu istiqamət, bir daha qeyd edirəm, artır, bu istiqamət isə azalır. İndi biz 88-i hansı istiqamətdə yazarıq? 85-i verib burada. 86, 87, 88. Aha, bura 88-in yeriymiş. Sonra 88, 89, 90. Bura 90-ın yeriymiş. Gəlin 93-ü tapaq. 90, bura 90-dır. 91, 92 və 93. Burada 93 imiş. Aydındır mı uşaqlar? Belə şəkildə. Sonra bizə müstəqil iş tapşırığına baxaq. Bildirilir ki, ədəd oxundan istifadə etməklə verilmiş ədədləri sıralayın. Bayaqki qaydadır uşaqlar. Heç bir belə deyə, dəyişiklik yoxdur. Hansı ədədlər verilib? 58 verib, 45 verib, 54 verib. Uşaqlar, burada artıq 1-1 o xəttlərdən yoxdur. Baxın, burada 1-1 sayırdıq. 40, 41, 50, 60, 1-1 sayırdıq, düzdürmü? Artıq burada sayınmırlar. Burada gözəyarı biz yerləşdirə bilərik. Məsələn, baxın, bu 50-dirsə, düzdürmü? 50-dirsə. Sizcə bu 45 harda yerləşər? Biz hər zaman bildiririk ki, bu istiqamət artır, bu istiqamət azalır. 45 harda olar? Bunu bu istiqamətdə yaza bilərikmi? Xeyr, çünki 45... 50-dən kiçikdir. Azalmağa doğru istiqamətdə yazmalıyıq. Hara yazarıq bunu? 45-i. 45-i gətirəkdir, bura yazarıq. 40, 41, 42, 43, 44, 45. Yəni, təqribi bura düşür. Düzdürmü? Sonra baxaq. Sonra 54-ə baxaq. 50, 50-dən sonra biz sizcə 54-ü yerləşdirsək düzgün olar, yoxsa 58-i? Əlbəttə ki, birinci 54-ü yerləşdirərik. Ondan sonra 58-in yerini taparıq. Görsün, 58 60-a yaxın gəldi. Yəni belə. Sonra B variantına baxarıq. Baxın, 90 burada yerləşib, düzdürmü? Ortada. Bizə bu istiqamətdə azalan istiqamət, bu istiqamətdə artan istiqamət lazımdır. Uşaqlar, birinci kiçikdən başlayaq. 82-ni verib. 82-ni sizcə harda yazmalıyıq? Bu istiqamətdə yaza bilərikmi? Baxın, bu tərəflərdə. Xeyr, bu tərəflərdə artanları yazarıq. Ən böyük olanları yazarıq. Amma bu istiqamətdə kiçikləri düzə bilərik. 82-nin yeri 80-dən biraz sonradır, düzdürmü? 80 buradsa, özünüz təqribi hesablaya bilərsiniz. 81 bu olar, 82 də haradasa, baxın, elə bu istiqamət 82 olar. Sonra 85-i verib. 82, 83, 84, 85 də təqribi bura düşər. Sonra 85-i yazdıq. 91. 90 bura özü qeyd edib. 91 hara olar? Ondan həmən sonraki yer. Burada 91 olar. 95 ara olar.
91, 92, 93, 94, 95-in də təqribi yeri bura düşer. Aydındır mı uşaqlar? Belə şəkildə biz bu tapşırıqları həll edə bilərik. Bu ədəd oxu mövzusudur uşaqlar. Yəni çətin bir mövzu deyil. Əsas odur ki, biz bilməliyik ki, ədəd oxundan sağ tərəfə gedəndə ədədlərin artan sıra ilə düzülür, artması baş verir. Sol tərəfə gedəndə isə azalması baş verir. Aydındır mı? Yəni bunları bilsək, ədədləri rahatlıqla ədəd oxunda yerləşdirə bilərik. Bu qədər uşaqlar, izlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələn video izahlarımızda görüşərik.